Ben oldu baktaya İncinerime dedim geçsin. Ha, o 5 mertebe bizimki. Sağ ol. Ha. Orada o teze dişilen binalardan düz o Vagif küçesine kadar da. Hamısı pazar, mantanda geliyor. Biz şu an Fransızlarımda bütün müşterimize konaklarımız gelip hoş geldik. Dediğiniz gibi demeli imtihan çetkildi, imtihan sorularını özel demek terk verip getirmişler bak şehrine. İmtihanımız burada çetildi ama şoförümüzün nəticələrini biz bilmirik. İmtihanı da çetildən yəqin ki Bakı şəhərində olan Yerki kəndin cəmiyyətidir. Cəmiyyət üzvləridir, yəni. Biz çox sevinirik bu imtihanı çetilməsinə. Çox istəyərik ki, uşaqlarımıza belə suallar, belə imtihanlar test edilsin. Sən imtihanları yaxşı uşaqlarımıza nadiyyətlərini də bilirik. Salam uşaqlar, salam kollektiv, müəllimlər. Bura yığışmağımızın səbəbi, yəni ki, bilirsiniz, 7-ci siniflərin imtihanı oldu. Və bu imtihan Bakıda fəaliyyət göstərən 7 kənd cəmiyyəti adından aparılıb. Cəmiyyətin rəhbəri Reyman müəllim, üzvü Rahim müəllim və pedagog kimi mən də qoşulmuşam bura. İmtihanda 4 fən daxil olmuşdu, riyaziyyat, fizika, kimya, biologiya. Hər biri müstəqil yerinə yetirdiniz, yazdınız. Sizin cavablarınız bugün bəlli olacaq, mükafatlandırılacaq yuxarı bal toplayanlar. Bu sahədə fəaliyyət göstərən məktəbin direktoru, sizə də minnətdarıq ki, burada əziyyət çəkdiniz, uşaqları yerləşdirdiniz. Cəmiyyətin fikri odur ki, müəyyən qədər verilən hissəni təhsilə qoysun. Bu da öz kəndimizə, bu kətlərimizə qoyulur. Sizin oxumağınız üçün. Nə qədər ki, nailiyyət göstərmişsiniz, bu nailiyyətlər sizin müəllimlərinizin nailiyyətidir. Müəllimlərinizin sizin üzərində olan nailiyyətidir. Bu başdan da 11-ci sinif müxtaran şahislərimizə arzu edirik ki, imtihanı yaxşı versinlər və qəbulumuz çox olsun. Sizin... Uşaqlar, mən də sizi təbrik edirəm imtihana görə, düzdür bu. O qədər yüksək nəticə yoxdur, yəni nəticələr yüksək olmalıdır. Onda 3 məktəbin içində, Rafiq müəllim birazdan elan eləyəcək, yenə də sizin nəticələr yüksəkdir. Yəni sizin direktorunuz Təranə xanımın verdiyi o 5 nəfər ki məsələsi var, o düzdür. Bir sizin yox, 3 məktəbdə hansı ki verdi 5 nəfər, 5 nəfər. Biz o əvvəlcədən soruşmuşuq ki, kimlər ola bilər, yəni o düzdür. İndi o 5 nəfərin içindən qaliflər vardır. Bugün mənim üçün çox xoşdur ki, mən 1-ci sinifdən 4-cü sinifə qədər Vənənd Orta Məktəbində oxumuşam, 61-ci ildən. Yəni ilk müəllimlərim də rəhmətli Tofiq müəllimlə Mirağa müəllim olubdur. Allah onlara da rəhmət eləsin. Mənim üçün doğrudan da xoşdur böyük sizi görmək. Yəni mən bu görəndə mənim uşaqlığım, gəncliyim yadıma düşür. Bir daha sizi təbrik edirəm. Mükafatçıları da, o birisiləri də, yəni uğurlarınız böyük olsun. Savadınız yüksək olsun. Mən yenə təkrarlayıram bütün məktəblərə deyirəm. Dövlətimizə, hökumətimizə belə yüksək səviyyəli mütəxəssislər kimi yetişəsiniz. Bir daha təbrik edirəm sizi. Sağ olun. Sağ olun. Sağ olun. Demək, bizim imtahan birinci yarım saatte tez geldi. Hayır, yardımımız var. Ha, bu birini, bu tez gelmişti, oturdu yarım saatte bak benim. Ey bu, iki... Tebrik edinem istedim. Bundan da artık mükafatlar alasan, yakşı okuyasan, hoş sedan gelsin, senle fəxr edin. Buyurun. Güzel Tukan, bu da sen. Bu proqram yazılıb, hazırdır, türk dilindədir. Yəni, heç nəyə qutlamaq lazımdır. Oldu, müvəffəqiyyətlər. Səhv
mənim dostumun adını daşıyırsan, mən bilən onun nəvəsisən də, Vasifin nəvəsisən. Vasif bütün kəndin, bütün sovetin sevimlisi olubdur. Təbrik edirəm, rəfəqətdən bol olsun, yaxşı oxuyasan. Yəni, Təranə xanım verdiyi 5 nəfərin içində ikinin də adı var. Yəni, bu düzgündür, hər şey doğru. Vasif, Vasif, bir şey deyir, mən təbrik edirəm. Amma sən də anayiləmişəm, bilmədiyin sualları bundan sonra cavab qoymuşsun, oldu. Buyursan, üzlərini aparacaq. Daxil olun, hamını sevindirin, müəllimləri də sevindirin, müəllimləri də təşəkkür edin.